Əziz uşaqlar, bugün dərslər kənar məşğələsində dərsimizə bir az da maraq qatmaq üçün, ovqat qatmaq üçün sizin üçün bir qutu gətirmişəm. Həmin qutunun içərisində mənim ən sevimli şagirdimin şəkili var. İndi sinif alımda hər biriniz gəlib qutuya baxınca görür mənim ən sevimli şagirdim kimdir. Uşaqlar, qutuda nə vardı? Güzgü. Güzgüdə nə gördünüz? Güzgü. Demək, burada hansı nəsə gəlir? Hansı nəsə gəlir? Hər biriniz, mənim üçün.